Bəzən qalib gəlmək üçün uduzmaq lazımdır. Bəzən əfsanə olmaq üçün yoxa çıxmaq lazımdır. Onun adı George idi. George Foreman. O təkcə döyüşmürdü, o dağıdırdı. Amma onun əsl böyüklüyü onun yumruqlarında deyil, ruhundadır. O yıxılandan sonra durmağı bacardı. Foreman Texasda kasıb ailədə doğulur. Uşaqlığı çətin illərdə keçir. 1968-ci ildə olimpiyadda qızıl medalını qazanır. 5 ringə keçir və ard-arda qalibiyyətlər əldə edir. 1973-cü ildə əfsanəvi Joe Frazeri 2 raunda məhv edir və dünya çempionu olur. 1974-cü ildə Məhəmməd Əli ilə qarşılaşır. Foreman favorit idi, amma Əli taktiki üstünlüyü göstərdi. 8 raund ərzində Məhəmməd Əli rəqibini alladır, onun gücünü maksimal dərəcədə alır. Foreman bacardığı qədər çalışır rəqibini nakauta salsın, amma Məhəmməd Əli intellektlə daha üstün olduğuna görə rəqibini aldadır, tələyə salır və 8-ci raundda ağır nakauta salır. Bu məğlubiyyət Foremanı dərindən sarsıldır və bir neçə müddət o depressiyaya gedir. Foreman boksdan uzaqlaşdı. Düz 10 ilə. 10 ilə bu adam nə əlcəygənir, nə məşq edir, nə də ki, boksa yaxın durur. Dini inanc tapır və gənclərə kömək eləməyə başlayır. O artıq əvvəlki Foreman deyildi, o dəyişmişdi. 1987-ci ildə 38 yaşında əfsanəvi George, böyük George, Big George nəhayət ki ringə qayıdır. Heç kim inanmırdı ki, o uğur qazanacaq, heç kim inanmırdı ki, o nəsə əldə edə biləcək. Hamı onun qayıdışını uğursuz fikirləşirdi. Amma o ard-arda qalibiyyətlər qazanırdı. Ta ki 1994-cü ildə 45 yaşında gənc çempion Michael Moore'u nakauta salaraq yeni dünya çempionu olur. Boksdan sonra George Foreman bizneslə məşğul olmağa başlayır. George Foreman Grill ilə böyük uğur qazandı. 100 milyondan çox ədəd satıldı bu grilllərin və o həm də xeyriyyəçiliklə və dini fəaliyyətlərlə məşğul idi. Foreman sadəcə boksçu deyil, o əfsanə idi. Onun nümunəsi göstərir ki, heç vaxt gec deyil. Məhəmməd Əli, Frazer, Holyfield kimi əfsanələrlə link bölüşür və bu onun nə dərəcədə böyük çempion olduğunu nümayiş etdirir. Karyerasını bitirəndən sonra Foreman elə HBO-da da bir şəxsçi kimi özünü sınadı və nümayiş etdirdi ki, o sadəcə boksçu deyil, o daha da hər tərəfli bir şəxsiyyət idi və hər tərəfli bir insan idi. Foremanın hekayəsi bizim üçün bir nümunədir. Həmişə axıra qədər vuruşmaq lazımdır və həmişə inanmaq lazımdır ki, ikinci şans gələcək. 10 ildən sonra böyük qayıdış edən və çempion olan əfsanəvi boksçu hər kəs üçün motivasiya idi və bugünkü boksçular ona baxıb özlərinə bir simvol olaraq əlavə ediblər. Əsas olan geri qayıtmaqdır və özünü tapmaqdır. Bu George Foreman idi. 2 qat çempion, əbədi əfsanə.